Putin o topic bir e, faşist obrazı yaradıb, güyəc Ukraynalılar faşistdir və bunlar gedib faşistlərdən Ukraynanı təmizləməyə və e, suveren bir ölkənin ərazisinə girib. Amma faktiki biz faşist ölkə ilə qonşu-qonşuya yaşayırıq. Faşist bir xalqla Ermənistan adlı dövlətə və ermənilər erməni faşizmindən üzəyib və bunu dünyaya təbliğ eləmir. Dünyada bizə ermənilərə və bizə təəssüf ki, bərabər ən yaxşılarla, bərabər baxırlar. Hələ. Bir çox hallarda onlara üstün baxırlar. Hələ. Hansı ki, bizim körpə əli öldürüb. Baxın bu Fərrux kəndi dedi indi yerə gəlmiş yenə giriş verim. Fərrux kəndi bilirsiniz az e, belə deyək qoşularımız ora daxil olub. Yəni özümüzün suveren ərazilərimizdir və artıq orada Azərbaycan suverenliyinin təmin olunur, orada təhlükəsizliyi təmin olunur və kənddən girən kimi bizim qoşular kütləvi məzarlıq tapıblar kütləvi məzarı tapılıb və tapıldı, birinci Qarabağ müharibəsində 4000 itkin düşmüş insanımızın neçəsi kütləvi? 45. Baxın, bu bizis əslində əsir, biz əsir olmuşların sayı 45. Biz, 500, biz bilmirik o əsirdi, gürovdur, öldürülüb. Yəni taleyləri məummalıdır və baxın, əslində biz ikinci Qarabağ müharibəsində cəmi 3000 şəhid vermişik. Amma birinci Qarabağ müharibəsində 4500 bizim Təliindən xəbərimiz olmayan insanımız var, mülki şəxslərimiz var, qadınlarımız, uşaqlarımız, yaşlılarımız var. Məzarları belə yoxdur və biz bunu dünyaya təqdim eləyə bilirik. Amma Ermənlər üç dılqırı gəliblər, atəşkəsdən sonra Azərbaycanda törətməyə, terror təhətməyə, terror təhətməyə və onlar həbs olunublar, məhkəmə qarşısına çıxarılıblar, hökm alıblar. Bütün dünya düşüb bizim üzərimizə ki, onlar hərbə əsir də olaraq azad eləyin, Ermənistan şərt qoyur qabağında. Amma biz deyə bilmirik ki, qardaş bu 4500 insan təli yaxında bizə məlumat verin. Paşinden yaxşı bir metod tapıb. Bir şey olan kimi deyir ki, bunu köçərilən Sarkisyan qələri biz cavab deyildik. Və dövlətsənsə, onda imtina elə bəlkə şeylərdən. Onda Ermənistan bayrağından, gerbindən, nə bilim işğal elədiyi ərazilərdən imtina elə də deyən ki, mən yeni siyasi kurs götürürəm. Düz deyə yox. Ya bu baxımdan ə, Gülərxan mən düşünürəm ki, biz bunu təbliğ eləməliyik və erməni erməni xalqının əsl üzünü Azərbaycanlılara qarşı faşist yanaşması dünyaya göstərməli